2023-cü ilin sentyabrında səssiz başlayan, lakin millətin qüruru ilə alovlanan antiterror əməliyyatı tarixin qanla yazılmış səhifəsinə çevrildi. Azərbaycan əskəri bu dəfə yalnız silahla yox, ədalət və haqqın gücü ilə savaşdı. Hər güllə düşmənin işğal xülyasına son qoyur, hər addım vətənin suverenliyini biraz da bərqərar edirdi. Şəhidlərin qanı ilə sulanan bu zəfər yolu torpağın azad nəfəs aldığı anlara açılan qapı oldu. Bu əməliyyat əyilməyən ruhun, susmayan haqqın səsini dünyaya çatdırdı. Bu qəhrəmanlardan biri də Əliyev Ramil Şakiroğludur. O 2000-ci il may ayının 10-da Beyləqan rayonu Dünyamalılar kəndində anadan olub. Ramil Əliyev 2007-ci ildə Dünyamalılar kənd orta məktəbinin 1-ci sinifinə daxil olur. Ramil Əliyev orta təhsilini başa vurduqdan sonra Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsində həqiqi hərbi xidmətdə olub. Onun vətənə olan sevgisi həyat yolunu hərbidən salır. O 2020-ci ildə müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu kimi Beyləqan rayonunda yerləşən en sayılı hərbi hissədə xidmətə başlayır. Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçusu Ramil Əliyev 44 günlük vətən müharibəsində iştirak edib. O, oktyabrın 20-sində Zəngilan rayonunun azadlığı uğrunda gedən döyüşlərdə yaralanıb. Döyüşlərdə yüksək peşəkarlığına və fədakarlığına görə Füzulinin, Cəbrayılın, Qubadlının azad olunmasına görə Vətən müharibəsi iştirakçısı, cəsur döyüşçü medalları ilə təltif edilib. Ramil Əliyev sağaldıqdan sonra yenidən hərbi xidmətə qayıdır. O, Türkiyədə komando kurslarında təlimlərdə iştirak etdikdən sonra vətənə qayıdır. Ramil Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələri tərəfindən 2023-cü il 19 sentyabrda həyata keçirilmiş uğurlu lokal antiterror tədbirləri zamanı Şuşa rayonu Şuşakənd kəndi istiqamətində gedən döyüşlərdə şəhid olub. O, sentyabrın 20-sində doğulub boya başa çatdığı Beyləqan Dünyamalılar kənd qəbirstanlığında dəfn edilir. Ailəli idi. Bir övladı yadigar qalıb. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçusu Ramil Əliyev, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamına əsasən Vətən uğrunda medalı və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilmişdir.